Yaponiyada isə o qədər qar yağıb ki, gündoğan ölkənin sakinləri qardan sənət əsəri yaradıblar. Texnologiya ilə dünyaya meydan oxuyan Yaponlar bir az da irəli gedərək təbiətin onlara bəxş etdiyi ilə festival da keçiriblər. Sapporo şəhərində keçirilən festivalda dünyanın bir çox ölkələrinə gəlmiş sənətkarlar tərəfindən qardan və buzdan düzəldilən 200-dən çox heykəltaraşlıq nümunəsi nümayiş olunur. Onlardan 5-inin hündürlüyü 10 metrdən çoxdur. Minlərlə ziyarətçinin üst tutduğu festival fevralın 11-nə dək davam edəcək.